Bir müddət öncə Yəməndəki Husi qiyamçılarının hərbi dəstələrinin dünya müsəlmanlarının qibləgahı olan Məkkə istiqamətinə ballistik raket atmaları müsəlmanların qəzəbinə səbəb oldu. Raketi havada məhv etmək mümkün oldu, lakin təkcə müsəlmanlar deyil, bütün inanclı insanlar bu hərəkəti lənətlədilər. Xəbərdə deyilirdi ki, koalisiyanın hava hücumundan müdafiə sistemi raketi Məkkədən 65 kilometr məsafədə zərərsizləşdirib. Şəhərə heç bir ziyan dəyməyib. Husi qiyamçıları da raket atəşi haqda xəbəri təsdiqləmişdilər. Səudiyyə Ərəbistanının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Müsaid bin İbrahim Əl-Sulami sözü gedən məsələ ilə bağlı Kanal 13-ün sualını cavablandırıb. Ma fi şəkk həvlə al-Husiyyin və inqiləbiyyin və əhvan al-məxlu' rəisi səbiq. Həvləyi irhəbiyyun bil-əsəs. والدليل على ذلك ما قاموا به من فعل مشين في استهدافهم مكة المكرمة بصاروخ أطلق من الأراضي اليمنية. Təbii ki, bunu edən Yəməndə üsyançılar, Husi üsyançılar kimi tanınan terrorçulardır və onların etdiyi bir cinayətdir ki, onlar müqəddəs Məkkə şəhərinə doğru raket atmışdılar. Və həzəl əməl, təbən, el-müşin. هو ليس ضد المملكة فقط بل ضد الدول الإسلامية جميعا وضد المسلمين. Bu mənfur bir hərəkətdir. Tək Səudiyyəyə qarşı yox, bütün dünya müsəlmanlarına qarşı. Məmlükə Arabiyyə Səudiyyə təmin inşallah ən yəsud əl-əmin və istiqrar il-Yəmən və ən təkun əl-hükumə şər'iyyə المنتخبة والتي صدر فيها قرارات من الأمم المتحدة ومن الدول العالم كلها تؤيدها ضد هؤلاء الانقلابيين والغير شرعيين. سعودية عربستان istəyir ki, qardaş Yəmən ölkəsində, respublikasında sülh və əminamanlıq, sabitlik bərqərar olsun və orada qanuni hökumət, xalq tərəfindən seçilmiş qanuni hökumət bütün beynəlxalq təşkilatların qərar qərarında da əksini tapdığı kimi, yəni öz hakimiyyətini əl alsın. Və məthəl mə qult səbəqən, həzə əməl müşin və yəcəb ən yudən min cəmiyyə dəvəl fəl ələm kullu, təbən, və xəstə min dəvəl əsləmiyyə, ləni əstəhdəf müqəddəsət əsləmiyyə və yəhum həzə əməl müşin. Yəhəm küll müslim, təbən, istəhdəf mətəl həzə ələməkin. Və bu, terrorist adım tək dünya ölkələri yox, xüsusən də müsəlman ölkələri buna ciddi reaksiya göstərməlidir. Çünki onların bu müqəddəs ərazilərinə qarşı yönəlmiş bir adımdır. Şükrələr.